Bismillahirrahmanirrahim. Elhamdülillah ala nimeti tevhid ve salatu ve selam ala mebusi rahmeten lil alemin ve ala alihi ve ashabihi ve men tebiyehum bi ihsanin ila yevmiddin. Amma ba'd, mühterem Müslümanlar. İlk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Amma sonra ben təkfir məsələsində şiələr barədə, əhl-i sünnə vəl cəmanın mövqeyi barədə olan dərslər silsiləsini davam etdirirəm və keçən dərsimizdə biz birinci dərsi götürdük və orada Şeyxülislam İbn-i Teymiyyə, Allah ona rəhmət etsin, onun deməli bu məsələ barədə olan rəylərini, qövüllərini götürdük ki, indi inşallah çalışacaq ki, dərsi həmin mövzuda davam etdirir. Yəni, yenə də Şeyxülislam İbn-i Teymiyyənin bu barədə və ya bu məsələ ətrafında olan sözlərini iqtibas olaraq bəyan edək. Bundan sonra Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah Məcmul Fətava adlı fətvalar toplusu kitabında ona verilmiş olan, yəni Rafizi ilə evlənməyin hökmü barədə verilmiş suala cavab verərək, yəni bu cür evliliyin caiz olmadığını bəyan etmişdir ki, və bundan da məqsəd, yəni ehtimalən, yəni tərəflərdən birinin Rafizi olmasının obrisi tərəfin əqidəsinə təsir edə biləcəyi qorxusundan, yəni bu cür evliliyin caiz olmadığına hökm etmişdir. Lakin Rafizinin kafir olmamasına və ya sayılmamasına dəlalət edən sözünü demişdir ki, bu da ona dəlalət edir ki, Rafizini İslam dininin xaricində deyil, daxilində görmüşdür. Və Şeyxülislam İbn-i Teymiyyə ona verilmiş olan suala cavab verərək demişdir ki, qalə Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah, Ər-Rafidə Əl-Məhdəd Hum Əhləl-Əhvə Vəl-Bidə Vəd-Dələl Vələ Yənbəğilil-Muslim Ən Yüzəvvicə Məvliyyətəhu Min Rafidi Və in təzəvvəcə huvə rafidiyyə səxhən nikah və in kəna yərcu ən tətub və illə fətərkə nikahuhə əftəl ləəllə tufsədu aleyhi vələduh. Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah demişdir ki, rafizilər xas olaraq həvab əhli bidət və zəlalət əhlindəndir və bir müsəlman üçün öz mövlasını, yəni öz qadınını, yəni qızını və s. bacısını rafizi bir nəfər ilə evləndirməsi, yəni bəyənilən deyildir. Lakin əgər evlənmiş olarsa Rafizi ilə onun nikahı səhihdir və əgər ondan qayıtmış olarsa, yəni nikahdan dönmüş olarsa və tövbə etmiş olarsa, əks halda o nikahın tərk edilməsi daha əfsəldir. Ola bilsin ki, yəni ondan doğulan uşağın fəsada, yəni əqidəsinin, əxlaqının və s. fəsada uğraması səbəbindən olmasındandır. Şeyxülislam İbn-i Teymiyyə Məcmul Fətava adlı fətvalar toplusu 32-ci cild 61-ci səhifədə bu fətvanı vermişdir. Və bu fətvadan da belə nəticəyə gəlmək olar ki, yəni Şeyxülislam İbn-i Teymiyyənin bu sözləri ona dəlalət edir ki,
Yani Şeyhülislam Rafizini veya Rafizileri İslam dininin dahilinde görmüştür ve onunla bağlanmış olan nikahı sahih görmüştür. Lakin bundan çekindirmiştir ki, bundan da məqsəd, yani onun kadının əqidəsinə təsir edə biləcəyini və həmçinin ondan doğulmuş olan uşağın da eytiqadının, əxlaqının fəsada uğramış ola biləcəyindəndir. Və əgər Rafizi olan birisini kafir saymış olsaydı, onda onunla nikahının səhih olacağını deməzdi. Çünki Şeyhülislam İbn Teymiyyə deyir ki, əgər evlənmiş olarlarsa Rafizi ilə, onların nikahı səhihdir. Əgər kafir olmuş olsaydı, yəni İslam xaricində olmuş olsaydı, bu zaman nikahının səhih olduğunu deməzdi və ya deməmiş olardı. Həmçinin Şeyxülislam İbn Teymiyyə rahimehullah həmin kitabın Məcmul Fətava, yəni fətvalar toplusunun başqa bir yerində Rafizi imamın arxasında qılınmış olan namazın hökmü barədə, yəni həmin namazın səhiyliyinə hökm vermişdir. Əgər Rafizi olan birisini kafir saymış olsaydı, bu zaman onun arxasında qılınmış olan namazın batil olmasını demiş olardı. Və bu da ona dəlalət edir ki, Şeyxülislam İbn Teymiyyə Rafiziləri İslamın daxilində görmüş olur. Hətta əgər o namazda müsəlmanlara imamlıq etmiş olarsa, necə ki Məcmul Fətavada Şeyxülislam İbn Teymiyyə demişdir ki, qala Şeyxülislam İbn Teymiyyə rahmehullah, vəl fasiq vəl mubtədi salatahu fi nəfsihi sahihə, فَإِذَا صَلَّ الْمَأْمُومُ خَلْفَهُ لَمْ تُبْتَلْ صَلَاتُهُ لَكِنْ إِنَّمَا كَرِهَ مَنْ كَرِهَ الصَّلَاةَ خَلْفَهُ لِأَنِ الْأَمْرِ بِالْمَعْرُوفِ وَالنَّهْيِ عَنِ الْمُنكَرِ وَاجِبٌ وَمِنْ ذَلِكَ أَنْ مَنْ أَسْخَرَ بِدْعَةً أَوْ فُجُورًا لَا يُرْتَبُّ إِمَامًا لِلْمُسْلِمِينَ فَإِنَّهُ يَسْتَحَقُّ تَعْزِيز حَتَّى يَتُوب فَإِذَا أَمْكَنَ هِجْرَهُ حَتَّى يَتُوب كَانَ حَسَنًا فَإِذَا كَانَ بَعْدَ النَّاسِ إِذَا تَرَكَ الصَّلَاةَ خَلْفَهُ وَصَلَّى خَلْفَ غَيْرِهِ أَسَرْ ذَلِكَ حَتَّى يَتُوب أَوْ يُؤْزَلْ أَوْ يَنْتَهِ النَّاسِ أَنْ مِثْلَ ذَنْبِهِ فَمِثْلَ هَذَا İza taraka salat xalfahu kana fihi maslaha ve lem yafutul ma'mum cum'a vel cemaa amma iza kana taraka salat yafutul ma'mum vel cum'a vel cemaa fa huna la yutraku salatu xalfahum illa mubtadi muhalif lis sahaba radiyallahu anhum. Şeyhülislam İbn Teymiyyə, Allah ona rahmet etsin, demişdir ki, fasiqin və bidətçinin arxasında, yəni qılınmış olan namaz əslində, yəni nəfsi ilə səhihdir. Lakin əgər məmum onun arxasında namaz qılmış olarsa, onun namazı batil olmaz. Lakin bu yalnız bəyənilməz olması cəhətdən bidətçinin arxasında namaz qılınması, yəni əmri bil məruf və nəhyənil münkər, yəni yaxşılıqların əmr edilməsi və pisliklərdən çəkinilməsi səbəbindən, onun vacib olması səbəbindən bəyənilməzdir. Lakin və əgər bir kəs ki ondan bidət və facirlik günahlar İzhar olunursa, onun müsəlmanlar üçün imam olması istənilən deyildir və bu şəksizdir. Yəni bu, yəni onun belə bir şəxsin müsəlmanlar üçün imam olması bəyənilən deyildir, istənilən deyildir.
ve o hatta əzizlənməyi haqq edir ki, hatta tövbe etsin. Tövbe edene de yani əzizlənməyi haqq edir ki, yani onunla mülayim davranılması gerekir ki, o hatta o halından, bidətindən veya günahlarından tövbe etsin. Ve eğer imkan varsa, o tövbe edene kadar hicr edilmelidir, yani terk edilmelidir ki bu hatta yaxşı olsun. Ve eğer bazı insanlar onun arkasında namaz kılmağı terk ederlerse ki bununla yani onun tövbe etmesine nail olunsun, tövbe edene de yani hicr edilmesi, yani onun arkasında namaz kılınması terk edilsin bu veya onun vəzifədən çıxarılması veya insanların gözündə yani o günahı etməmək misli kimi tanınmış olması, o adamların tanınmamış olması, daha doğrusu bunu etmək caizdir və bu edilə bilər. Lakin onu, bunun edilməsi, yəni namazın onun arxasında tərk edilməsi məsləhət babından olmalıdır, yəni məsləhət üçün edilməlidir. Lakin onun arxasında cümə namazı və ya cemaat namazı fövd edilməz. Yəni başqa daha güvənilən olan, etiqadı daha güvənilən olan bir imam yoxdursa, onun arxasında cümə və cemaat namazı qılınması fövd edilməz. Yəni tərk edilməz, yəni cümə və cemaat namazı qılınmalıdır. Lakin əgər cümə məmum olan birisi cümə və cemaat namazını belə imamın arxasında qılmağı tərk etmiş olarsa, yalnız o kəsin arxasında qılmağı tərk etməlidir ki, o kəs yalnız elə bir bidətçidir ki, artıq sahabələrə, Allah onların hamısına razı olsun, müxalif olan mövqeydədir. O zaman onun arxasında cümə və cemaat namazını qılınmasını tərk etmək caizdir. Bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək demişdir ki, və kəzəlikə idə kəna əmamə qad ratabahu vulatəl umur və ləm yəkun fi tərk-i sələt xəlfəhu məsləhə, fəhunə leysə aleyhi tərk-i sələt xəlfə, bəli sələt xəlfəl imam əftəlu əftəl, və həzə kulləhu yəkunu fi mən zəhərə minhu fisqun əv bidə, tuzhər müxalifətəhu lilkitab və sünnə, kəbidəəti rafidə vəl cəhmiyyə. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət etsin, sözünə davam edərək demişdir ki, həmçinin əgər o imam başçı olaraq və ya başçı tərəfindən təyin edilmiş olan bir imam olmuş olarsa, o zaman məsləhət üçün olmadan, yəni məsləhət olmadan onun arxasında namaz qılınması tərk edilməz. Belə ki, bu halda onun arxasında namaz qılınması tərk edilməz, əksinə onun arxasında namaz qılmaq daha fəzilətli olur, əfzəl olur və bu hamısı o bidətçi və ya o fasiq olan kəs yəni izhar edən kəs ilə olur ki, hansı ki onun yəni kitab və yəni Quran və sünnəyə müxalifliyi izhar edilmiş olsun, necə ki rafizilərin bidəti və həmçinin cəhmiyyə məzhəbinin bidəti kimi, yəni bu məzhəblərin bidəti kimi edilmiş olan Quran və sünnəyə müxalif olanların izhar etdikləri fasiqlik və bidət kimi izhar etdikləri fasiqlik və bidətçilərin arxasında namaz qılınması əfzəl olur, daha fəzilətli olur. Şeyxülislam İbn Teymiyyə rahimehullah Məcmul Fətava
Fetvalar toplusu 24. cild 23. cild 354. səhifədə bunu qeyd etmişdir. Və Şeyxülislam İbn Teymiyyənin bu sözləri də ona dəlalət edir ki, bu məsələdə təfsilat vardır və o kəs ki, fasiqlik və ya bidət izhar edir, belə bir imamın arxasında rafizlərin və onlara bənzərlərin bidəti kimi qılınmış olan namazın səhihliyinə hökm vermişdir və bu da ona dəlalət edir ki, onlar İslam dininin daxilindədirlər, xaricində deyirlər. Həmçinin Şeyxülislam İbn Teymiyyə başqa bir kitabda, yəni Minhacus Sünnetin Nəbəviyyə kitabında rafizlərin şahidliyini və rəvayətlərinin qəbul olunması barədə danışarkən, yəni kitabın iki yerində Minhacus Sünnə kitabının birinci cildi 452-ci səhifəsində və 5-ci cildi 87-ci səhifəsində bunların müəyyən şərtlər daxilində qəbul edilmiş olmasını və ya caiz olmasını, yəni qəbul edilmiş olmasını caiz görmüşdür. Baxmayaraq ki, onlar, yəni rafizlər öz yalanları ilə məşhurdurlar və ya tanınarlar. Buna baxmayaraq, yəni Şeyxülislam İbn Teymiyyə onlardan, yəni şahidliyin və ya rəvayətlərinin qəbul edilməsinə hökm vermişdir. Əgər onları, yəni kafir saymış olsaydı və ya ona bənzər, yəni İslam dininin xaricində saymış olsaydı, onların rəvayətlərinin və ya şəhadətlərinin qəbul olunmasına hökm verməzdi. Və bu da ona dəlalət edir ki, Şeyxülislam İbn Teymiyyə rafiziləri ümumən İslam dininin daxilində saymışdır. Həmçinin Minhacus Sünnetin Nəbəviyyə kitabında Şeyxülislam İbn Teymiyyə rafiziləri vəsf edərkən onlar barədə demişdir ki, qala Şeyxülislam fi Minhacus Sünnə və həuləyir rafida immə munafiqun və immə cahilun fələ yəkun rafidi vələ cəhmi illə munafiqan əv cahilən bimə cəə bihir Rasul sallallahu aleyhi və səlləm lə yəkun fihim əhədun alimən bimə cəə bihir Rasul məl imani bihi fə innə müxalifətəhum limə cəə bihir Rasul və kizbəhum aleyhi lə yuxfə qəttun illə alə müfriti fil cəhli vəl həvə. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət etsin, Minhacus Sünnə kitabında rafiziləri vəsf edərkən demişdir ki, bunlar rafizilərdir. Ya onlar münafiqdirlər, ya münafiqdir, ya da cahildir. Və rafizi olan və ya cəhmi olan, olmuş olan bir kəs yalnız münafiq olur və ya cahil olur, hansı ki, Peyğəmbər sallallar və səlləmin gətirdiklərinə, yəni ya münafiq olaraq ondan imtina edir və rafizlərin xurafatlarına, mövhumatlarına uyur, ya da Peyğəmbərin gətirdiklərindən cahil olmuş olur. Və onlardan heç bir kəs yoxdur ki, Peyğəmbər sallallar və səlləmin gətirdiklərinə iman etməsi ilə bərabər onun gətirdiklərini bilmiş olsun və bu səbəbdən də onların Peyğəmbərin gətirdiklərinə müxalif olmaları ya onu yalanlamaları ilə olur, yəni Peyğəmbərin gətirdiklərini yalanlamaları ilə olur, ya da ki, ondan bixəbər olmaları ilə yalnız olmuş olur ki, bu da yalnız ifratçı olaraq cahil olan, onların yəni cahil olmasını və həva əhli olmasına dəlalət edir.
Şeyhülislam İbn Teymiyye rahimehullah Minhacus Sunne kitabı 5. cilt 161. səhifədə bunu qeyd etmişdir. Yəni Şeyhülislam İbn Teymiyyənin bu sözləri də ona dəlalət edir ki, yəni Rafizilər Peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiklərinə yəni münasibətdə iki cürdürlər, iki qismə bölünürlər. Ya onları yalanlayaraq rədd edərlər və bununla münafiqlərdən olarlar, ya da ki Peyğəmbərin gətirdiklərindən bixəbər olarlar və bununla da cahil hökmündə olmuş olarlar. Həmçinin müəyyən olaraq rafizi olan bir kəsin, yəni öz məzhəbinə dəvətçi, dəvət edən bir kəsin qətl edilməsinin caiz olmasına Şeyxülislam İbn Teymiyyə hökm vermişdir və Məcmul Fətava adlı fətvalar toplusunda bu barədə danışarkən demişdir ki, qalə Şeyxülislam İbn Teymiyyə fi Məcmul Fətava فَأَمَّا قَتْلُ الْوَاحِدِ الْمَقْدُورِ عَلَيْهِ مِنَ الْخَوَارِجِ كَالْهَرُورِيَّ وَالرَّافِدَ وَنَهْوَهُمْ فَهَذَا فِيهِ قَوْلًا لِلْفُقَهَا هُمَا رِوَايَتَانِ يعني İmam Əhməd və Sahih أَنَّهُ يَجُوزُ قَتْلَ الْوَاحِدِ مِنْهُمْ كَالدَّاعِيَّ إِلَى مَسَبِهِ وَنَهْوَ ذَلِكَ مِمَّنْ فِيهِ فَسَادٍ Şeyxülislam İbn Teymiyyə Allah ona rəhmət etsin demişdir ki, amma tək bir olan kəsin hansı ki xavariclərdəndir, hərurilər və rafizlər və onların bənzərləri kimi olan kəslərin öldürülməsinə gəlincə bu barədə fəqihlərin iki qövlü vardır və İmam Əhməddən də bu iki rəvayət, hər iki qövl sabitdir və səhih olan budur ki, tək olan onlardan tək olan bir şəxsin qətl edilməsi caizdir, əgər öz məzhəbinə dəvətçidirsə, dəvətçi olan bir kəs kimi olan birini, yəni qətl edilməsi caizdir. Çünki bu məsələdə yəni fəsad yayması vardır ki, yəni öz məzhəbində olan fəsad fikirlərin cəmaat arasında yayılması vardır ki, bu səbəbdən də belə bir kəsin öldürülməsi və ya qətl edilməsi caizdir. Şeyxülislam İbn Teymiyyə rahimehullah Məcmul Fətava adlı fətvalar toplusu 28-ci cild 499-cu səhifədə bunu qeyd etmişdir və Şeyxülislam İbn Teymiyyənin də bu sözləri, yəni onlardan olan fərdləri kiminsə tutub öldürməsindən söhbət gedmir. Söhbət, yəni İslam dövlətində, şəriət dövlətində belə bir kəsin, belə bir vəsflərə sahib olan bir kəsin qazi tərəfindən halının araşdırılıb, ondan sonra onun öldürülməsinə hökm verməsi ilə sabit olmasıdır. Yəni bu dövlətin, yəni İslam şəriət dövlətinin yəni verdiyi bir hökmlə sabit olmuş olur. Lakin başqa bir halla, yəni qeyri bir halla bir kəsin gedib onlardan olan bir kəsin dəvətçisinin öldürülməsindən söhbət gedmir və bunun edilməsi də caiz deyildir. Həmçinin Şeyxülislam İbn Teymiyyə rahimehullah Məcmul Fətava kitabında müfaddilə şiələrinin təkfir edilməməsi barədə danışarkən demişdir ki, qalə Şeyxülislam İbn Teymiyyə fi Məcmul Fətava وَأَمَّا السَّلَفُ وَالْأَيِّمَّةِ فَلَمْ يَتَنَازَوُ فِي أَدَمِ التَّكْفِيرَ الْمُرْجِيَةِ وَالشِّيَّةِ الْمُفَضِّلَةِ وَنَهْوِ ذَلِكِ وَلَمْ يَخْتَلِفُ نُصُوصُ أَحْمَدْ فِي أَنَّهُ لَا يُكَفِّرُ هَوْلَيْهِ وَإِنْ كَانَ مِنْ أَصْحَابِهِ
menheke fi tekfiri cemiyi ehlil bid'a min havlayi ve gayrihi khilafen anhu au fi mezhebihi hatta atlaqa ba'duhum tehlide havlayi ve gayrihim ve haza galatun ala mezhebihi ve ala şeriyeti. Şeyhülislam İbn Teymiyye, Allah ona rahmet etsin, Mecmul Fetava adlı fetvalar toplusunda demiştir ki, amma selefler ve onların imamları Murciye ve Mufaddile şiyelerinin ve onlara benzer olanlarının tekfir edilmemesinde ihtilaf etmemişler ve hemçinin İmam Ahmed'den gelen metinler de onların belə kəslərin təkfir edilməməsinin üzərində ixtilaf edilməmişdir. Baxmayaraq ki, onun əshabından, yəni İmam Əhmədin əshabından, məzhəbindən olan kəslər bu və bu qəbildən olan bidət əhlindən olanların hamısını təkfir edilməsi barədə onlardan rəylər gəlmişlər və onların arasında bu barədə heç bir ixtilaf yoxdur və ya bu onların məzhəbinin rəyidir. Hansılar ki, hətta onlardan bir qismi, yəni alimlərdən bir qismi, bəziləri demişlər ki, bunlar və bu qəbildən olan bidət əhli olanların hamısı əbədi olaraq cəhənnəmdə olacaqlar. Lakin bu bir səhvdir məzhəbin üzərinə və şəriətin üzərinə atılmış olan bir səhvdir və ya xətadır. Şeyxülislam İbn Teymiyyə, Allah ona rəhmət etsin, Məcmul Fətava adlı fətvalar toplusu 3-cü cild 351-352-ci səhifədə bunları qeyd etmişdir və şeyxin bu sözləri də açıq aydın ona dəlalət edir ki, yəni Mufaddilə şiyələri onlar təkfir edilməzlər və onların təkfir edilməməsində heç bir ixtilaf yoxdur. Və hətta İbn Teymiyyənin məzhəbinin Hənbəli məzhəbi olmasına nəzərən, yəni baxmayaraq ki, məzhəbdən bəzi alimlər, hətta İmam Əhmədin əshabından, yəni tələbələrindən olan bir qismi bu qəbildən olan bidət əhlinin hamısını təkfir etmişlər və hətta əbədi olaraq bəziləri onların əbədi olaraq cəhənnəmdə olacağını qeyd etmələrinə baxmayaraq, bu rəydə olan alimlərin səhv etdiyini və məzhəbin üzərinə və həmçinin şəriətin üzərinə səhv bir rəy dediklərini açıq aydın bəyan etmişdir. Və bu da ona dəlalət edir ki, Şeyxülislam İbn Teymiyyə və həmçinin ümumiyyətlə İslam alimləri Mufaddilə şiyələrini və həmçinin murciyələri təkfir etməmişlər və onları İslam dininin daxilində, çərçivəsində görmüşlər. Həmçinin Şeyxülislam İbn Teymiyyə başqa bir kitabda Əs-Sarimul Məslul Ala Şatimin Rasul adlı kitabında Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrindən və əhli beytindən və başqalarından olan bir kəsi söyən kəsi İmam Əhmədin yəni şallaqlanmasına hökm verdiyini və onu qətl etməkdən və ya təkfir etməkdən durduğunu bəyan etmişdir. Necə ki, Şeyxülislam İbn Teymiyyə demişdir ki, فَأَمَّا مَنْ سَبَّ أَهَدًا مِنْ أَصْحَابِ رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ مِنْ أَهْلِ بَيْتِهِ وَغَيْرِهِمْ فَقَدْ أَطْلَقَ İmam Əhməd أَنَّهُ يُدْرَبُ دَرْبًا نَكَالًا وَتَوَقُّفْ أَنْ قَتْلِهِ وَكُفْرِهِ.
Şeyhülislam İbn Teymiyye Allah ona rahmet etsin Es-Sarimul Meslul ala Şatimir Rasul adlı kitabında 567. sayfada demiştir ki amma Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinden Ehli Beytinden ve başkalarından olan bir kesi söyen kesin hükmüne gelince artık İmam Ahmed onların ceza olarak şallaklanmasına, vırılmasına hüküm vermiştir, yani itlak etmiştir ve onları qətl edilmesini veya təkfir edilmesinden durmuştur ve dayanmıştır ve onları yani qətl edilmemesine ve təkfir edilmemesine yani hüküm vermiştir. Şeyhülislam İbn Teymiyye Sarimul Meslul Ala Şatimir Rasul kitabı 567. sayfada bunları qeyd etmiştir. Ve Şeyhülislam'ın bu sözleri de ona dalalet edir ki, yani o kəs ki, mən bir kəs yansı ki, Peygamber sallallahu aleyhi ve sellemin sahabelerinden veya ehli beytinden veya başkalarından olan bir kəsi söymüş olarsa, hətta onun cəzası şallaqlanmadır və hətta qətl edilməsi və ya küfür edilməsi, yəni təkfir edilməsi deyildir. Hansı ki, İmam Əhməd də buna hökum vermişdir. Həmçinin Şeyxülislam İbn Teymiyyə rahimehullah həmin kitabda, yəni Es-Sarimul Meslul ala Şatimir Rasul kitabında demişdir ki, Qala Şeyxülislam İbn Teymiyyə rahimehullah və amma men səbbəhum səbbən la yuqdah fi ədalətihim və la fi dinihim mislə vəsfi bəduhum bil buxli əv cübni əv qillətil ilmi əv ədəmə zühdi və nəhvə zəlik fə həzə huvə ləzi yəstəhəqqü təədib və təəzir və la nuhkəmu bi kufrihi bi mücərrədi zəlikə və la həzə yəhmilu kəlam Mən ləm yükəffirhum min əhlil ilim. Şeyhülislam İbn Teymiyyə Es-Sarimul Meslul ala Şatimir Rasul kitabında 586. və 590. səhifələrdə, yəni kitabının iki yerində demişdir ki, amma onları söyməyə, yəni sahabələri söyməyə və onların ədalətinə Ədalətini pisləmədən söyməyə gəlincə, söyən kəsin hökmünə gəlincə, yəni və ya onların dininə, məsələn, necə ki, bəzilərini vəsf edərlər, yəni bəzi sahabələri vəsf edərlər, məsələn, paxıllıq kimi və ya şücayətli olmamaq kimi və ya elmlərinin azdığı və ya zühdlərinin azdığı və ya ona bənzər kimi vəsf etmələrinə gəlincə bu onların yəni ədəblənməsini və məzəmmətlənməsinin haqq etməsini təyid edir. Yəni onlar bununla yəni ədəbə çağırılmalıdırlar və ya məzəmmət edilməlidirlər və lakin mücərrəd olaraq buna görə biz onların küfür yəni təkfir edilməsinə hökm etmərik. Necə ki bu El məhlindən olan alimlərdən hansı ki onları təkfir etməzlər, onların kəlamının üzərinə təhmil edilmiş olur. Yəni onların rəyi daha güclü, daha isabətli bir rəy olmuş olur. Şeyxülislam İbn Teymiyyə rahimehullah bunu demişdir. Salimun Məslul adlı kitabında, kitabının iki yerində 586 və 590-cı səhifədə bunu qeyd etmişdir. Həmçinin Şeyxülislam İbn Teymiyyə başqa bir kitabında Əl-Fətaval Kubra adlı kitabının tərkibində olan Kitab-ı Tisiniyyə adlı kitabında şiyələri vəsf edərkən onları üç qismə bölmüşdür və demişdir ki, Və şiyyətu hum sələsu dərəcət.
şerruhel galiyyetul lezine yecalune li ali şey'en min ilahiyyeti ev yasufunahu bin nubuvve ve kufrunha ve kufru haulayi beyinun likulli muslim yarifu l-islam ve kufruhum min cinsi kufril nasara min hazel veçhi ve hum yushbihuna l-yahuda min vucuhin uhra. Şeyhülislam İbn-i Teymiye rahimahullah, Allah rahmet etsin, El-Fetaval Kubra adlı kitabının terkibinde olan Kitab-ı Tis'iniyye'de Şiyeleri vəsf edərkən demişdir ki, bəs Şiyeler 3 dərəcədir. Onların ən şərliləri Quluv əhli, Qaliyyə olan Şiyelərdir ki, hansılar ki, onlar yəni Əli ibn Əbi Talibə ilahlıqdan bir şey və ya peyğəmbərlik kimi onu vəsf edərlər və hər bir müsəlmana İslamı tanıyan, bilən hər bir müsəlmana aydındır ki, bunlar küfür edirlər və onların küfürü bir üzdən nəsranilərin küfürünün cinsindəndir, növündəndir və başqa bir üzdən də yahudilərin küfürünə oxşayır. Bundan sonra Şeyhülislam sözünə davam edərək demişdir ki, və dərəcətü səniyyətü وَهُمُ الرَّافِدَةُ الْمَعْرُوفُونَ كَالْإِمَامِيَّةِ وَغَيْرِهِمْ الَّذِينَ يَعْتَقِدُونَ أَنَّ أَلِيًّا هُوَ الْإِمَامُ الْحَقُّ بَعْدَ رَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ بِنَصٍّ جَلِيٍّ أَوْ خَفِيٍّ وَأَنَّهُ ظُلِمَ وَمُنِيَ حَقَّهُ وَيُبْغِضُونَ أَبَا بَكْرٍ وَعُمَرَ وَيَشْتَمُونَهُمَا وَهَذَا هُوَ اِنْدَ الْاَيِمَّةِ سِيَّمَا رَافِدَةَ وَهُوَ بُغْدُ اَبِي بَكِرْ وَاُمَرْ وَسَبُّهُمَا. Bundan sonra Şeyhülislam İbn-i Teymiyyə sözünü devam ederek demiştir ki, ikinci dereceden olanlar, yani ikinci növ olanlar, bunlar tanınmış olan rafizilerdir, hansılar ki imamiyye ve başkalarındandır. Hansılar ki onlar eytiqad edirlər ki Peyğəmbər sallallahu aleyhi ve sellemden sonra açıq aydın bir nas və ya gizli bir nas ilə, yəni cəli və xəfi olan bir nas ilə imam olmağa haq sahibi olan Əlidir və ona zülm edilmişdir və onun haqqı yəni kəsilmişdir, yəni mane edilmişdir ki yəni xəlifəliyə imamlığa gəlsin. Və onlar Əbu Bəkirə və Ömərə buğz edərlər və pisləyərlər və onların ikisini söyərlər və bununla onlar imamların nəzdində xüsusən də rafizilərdir və onlar hansılar ki Əbu Bəkir və Ömərə buğz edərlər və söyərlər. Bunlar yəni rafizilərdir ki, hansı ki bunlar ikinci dərəcədə, yəni şiələrin ikinci qisminə aiddir. Bundan sonra Şeyhülislam İbn-i Teymiyyə rahimahullah sözünə davam edərək demişdir ki, və dərəcətü səlisətü əl-mufaddilətü minə zeydiyyə və qeyrihim əl-ləzinə yufaddilunə əliyyən ələ bi Bəkrin və Umərə və lakin yətəqidunə imamətəhümə və ədalətəhümə və yətəvəlləunəhümə. Və üçüncü dərəcə, üçüncü növ şeyler, müfaddələ şeyler, hansılar ki Zeydilərdəndir və başqalarındandır, hansılar ki Əlini Əbu Bəkir və Ömərdən fəzilətli sayarlar, lakin eytiqad onların ikisinin də imam olmasına eytiqad edərlər və onların adil olmasına və onları dost tutmaqlarına eytiqad edərlər və onlara yəni dostca yanaşarlar. Bax belə, yəni Şeyhülislam İbn-i Teymiyyə Əl-Fətaval Kubra kitabının tərkibində olan Kitab-ı Tis'iniyyədə yəni şiələri 3 sinifə, 3 qismə, 3 dərəcəyə bölmüşdür.
Deməli Fətaval Kubra kitabı 6-cı cild 369-cu səhifədə bunları Şeyxülislam İbn Teymiyyə demişdir. Görüldüyü kimi, yəni Şeyxülislam İbn Teymiyyənin bu sözləri də yenə də keçən dərsimizdə və bu dərsimizdə əvvəldə dediklərimizin bir növ təkrarıdır və ya bəzi məqamlara daha aydınlıq gətirilməsidir və onların vəsflərinin dəqiqləşdirilməsidir ki, beləliklə dediyimiz kimi Şeyxülislam İbn Teymiyyə şiələri 3 qismə bölmüşdür və bunu yəni İslam alimlərinə nisbət etmişdir. Həmçinin başqa bir mənbədə, yəni Minhacü's-Sünnə-Nəbəviyyə kitabında Şeyxülislam İbn Teymiyyə yenə də şiələri vəsf edərkən demişdir ki, قال شيخ الإسلام في منهاج السنة النبوية ومما ينبغي أن يعرف أن ما يوجد في جنس الشيعة من الأقوال والأفعال المذمومة وإن كان أضعاف ما ذكر لكن قد لا يكون هذا كله في الإمامية إثني عشرية ولا في الزيدية ولكن يكون كثير منه في الغالية və fi kəsirin min avamihim əl-qavul. Şeyxülislam İbn Teymiyyə demişdir ki və şiələrin bu məzəmmət edilmiş qövl və feillərindən olan şiələrin cinsindən, yəni onların hansı ki tanınandır, bununla tanınırlar və bu məzəmmət edilmiş sözlərin və əməllərin çoxusu və ya hamısı 12 İmamiyyə şiələrində və ya Zeydilərdə yoxdur. Zeydiyə məzhəbində yoxdur. Lakin bunların çoxu, əksəriyyəti ya Rafizilərin, yəni şiələrin quluv əhlindədir və ya çoxu onların avamlarındadır ki, onlar da hansılar ki, haqqı, yəni bilmirlər, cahildirlər və s. Və beləliklə Şeyxülislam İbn Teymiyyə Minhacü's-Sünnə-Nəbəviyyə kitabında 1-ci cild 57-ci səhifədə bunları qeyd etmişdir və bu da ona dalalət edir ki, yəni İbn Teymiyyə demək istəyir ki, yəni şiələrin nəzdində olan, şiə cinsindən olanların nəzdində olan, məzəmmət edilmiş olan söz və əməllərdən çoxu 12 İmamiyyə və Zeydiyyə şiələrində yoxdur. Yəni, bu təbii ki, İbn Teymiyyənin zamanında olan imamilərə şamil edir onu. Lakin, çoxu quluv əhli olan şiələrdədir və ya onların avamlarının nəzdindədir. Həmçinin Şeyxülislam İbn Teymiyyə Sarimul Məslul kitabında şiələrin, rafizilərin quluv edənlərini, qulaqlarını, yəni məzəmmət etmişdir və onlar barədə demişdir ki, qalə Şeyxülislam İbn Teymiyyə fis kitəbihi sarimul məslul əmmə mən iqtərənə bi səbbihi dəvə ən əliyyən iləhun əv ənəhu kənə huvən nəbi və innəmə qalətə Cibril fir risalə فهذا لا شك في كفره بل لا شك في كفر من توقف في تكفيره. Şeyxülislam İbn Teymiyyə demişdir ki, amma o kəslər ki, hansı ki, yəni söymə ilə bərabər, yəni sahabələri söymə ilə bərabər həmçinin əlinin ilah olmasını və ya Peyğəmbər olmasını və ya Cəbrail əleyhissalamın risalənin gətirilməsində, yəni Peyğəmbəri təyin etməsində, seçməsində xəta səhv etməsini iddia edirlər. Şək, yəni bu, belə olanların küfründə şək yoxdur. Hətta kim ki belə kəslərin təkfir edilməsində durarsa, onların küfründə də şək yoxdur. Yəni belə rəydə olanların şəksiz ki küfür əhlidir və
mütləq olaraq təkfir edilməlidir. Belə iddialarda bulunan kəsləri. Bundan sonra Şeyxülislam İbn Teymiyyə sözünə davam edərək demişdir ki, və kəzəlikə mən zəmə minhum ənil Qur'ana naqsun minhu ayətin və kutimət əv zəmə ən ləhu təvilət batinə tusqitul əməlil məşru'ə və nəhvə zəlik və həuləyi yəsummuna qaramita vəl batiniyyə və minhum tunasixiyyə və həuləyi lə xiləfə fi kufrihim. Şeyxülislam İbn Teymiyyə rahiməhullah Sarimul Məslul kitabında sözünü davam edərək demişdir ki, və həmçinin kim ki onlardan belə bir eytiqadda olarsa ki, deyərsə ki, Qurandan bəzi ayələrdən naqislik vardır və ya Qurandan bəzi ayələr gizlədilmişdir və ya Qur'anın batini təvilatları, yozumları vardır ki, bununla məşru olan əməllər filan kəslərin boynundan düşmüş olur və buna bənzər söz deyənlər, təbii ki, bunlar qərmətilər adlanırlar və ya batinilər adlanırlar və ya onlardan olan tunasixiyyə, yəni nəsx edilmiş olma kimi məzhəblərə, məzhəblərdən olanlar kimi adlanırlar və belə olanların kafir olmasında və ya küfürlərində heç bir xilaf, heç bir ixtilaf yoxdur. Yəni, bu vəsflərdə olan eytiqadlara eytiqad edənlərin təkfir edilməsində və ya kafir olmasında heç bir xilaf, heç bir ixtilaf yoxdur. Şeyxülislam İbn Teymiyyə rahiməhullah Əs-Sarimul Məslul kitabı 1-ci cild 590-cı səhifədə bunları qeyd etmişdir. Və Şeyxülislamın bu sözləri də ona dəlalət edir ki, görüldüyü kimi, yəni bu cür vəsflərdə və ya bu cür eytiqadlarda olan kəslərin təkfir edilməsində heç bir problem yoxdur. Belə vəsflərdə olanlar kafirdirlər, istər Əlinin ilah olmasını və ya onun peyğəmbər olmasını və ya Cəbrail əleyhissalamın risaləni gətirərkən səhv etməsi iddiasında olanlar, həmçinin Qurandan bəzi ayələrin naqis olmasını və ya onun gizlədilmiş olmasını və ya başqa bəzi batini təvilatlar, yozumlar edənlərin kafir olmasında heç bir ixtilaf yoxdur. Beləliklə, bu dərsimizi burada tamamlayırıq və yekun olaraq bunu qeyd etmək istəyirəm ki, yəni artıq İbn Teymiyyənin bu barədə olan kəlamlarını qurtardıq, yəni bitirdik və təbii ki, İbn Teymiyyənin bu barədə rəyləri çoxdur, lakin biz bu məsələ barədə olan, yəni ulaşa bildiyimiz bu rəylərdən iqtibaslar gətirdik və bütün bu iqtibaslardan belə nəticəyə gəlmək olar ki, yekun olaraq İbn Teymiyyə şiələri, rafizləri üç qismə bölmüşdür. Birinci qismi onları mütləq olaraq təkfir olunurlar, hansılar ki, qərmətilər, səbəyilər, ismaililər və ya nusayirilərdir. İkinci qism hansı ki, onlar mütləq olaraq təkfir edilməzlər, bunlar müfaddilə şiələridir və ya zeydilərdir. Və üçüncü qism hansı ki, rafizilərdir, onların da hökmündə ixtilaf edilmişdir və iki qismə bölünərlər. Bir qism hansılar ki, haqqı bilərlər və ona inad olaraq və israrçı olaraq müxalif olarlar, belə kəslər kafirdir. Və ikinci qism hansı ki, haqqı bilməzlər və cahilliklərindən, avamlıqlarından o məzhəbə uyarlar, tabi olarlar, onlar da bu halları ilə təkfir edilməzlər. Və beləliklə, Şeyxülislam İbn Teymiyyə deyildiyi kimi onları
şeyleri üç kısma bölmüştür. Ve böylelikle biz bu dersimizi burada tamamlayırıq. Ve sonunda uca Rabbimiz Allah'a hem dedirəm Peygamberimiz Muhammed sallallahu aleyhi ve selleme, onun ehli beytine, bütün sahabelerine ve güzel biçimde onların yoluna tabi olanların üzerine Allah'ın salavatı ve selamı olsun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.